video blogger Mehman Hüseynovu tanıyırsınız? Evet, tanıyorum. 20 dekabrda Azərbaycanda bələdiyyə seçkiləri keçirildi və Mehman Hüseynov da bu ərazi üzrə namizədliyini irəli sürdürmüşdü. Cord Qafarov da irəli sürdürmüşdü. Cord Qafarovu tanıyırsınız babacığım? Adını eşitmiş. Adını eşitmişsiniz. Sizcə bələdiyyə seçkiləri ədalətli keçirildimi? Mehman seçilməli idi. Hüseynovu tanıyırsınız? Xeyr. Və Cord Qafarovu? Heç biri. Mehman Hüseynovu tanıyırsınız? Yox. Bəs Cord Qafarovu? Yox, eşitmişəm, amma belə tanımıram. Mehman Hüseynovu tanıyırsınız? Bəli. Bəs Cord Qafarovu? Cord Qafarovu seçiləndən sonra tanıdıq. Seçiləndən sonra onu tanıdıq? Belə tanımırdıq. Ona can tanımırdınız. Yaxşı, tanımadığınız bir insan necə burada seçilə bilər? Mən valla o bizlik deyil də, özünüz bizdən yaxşı bilirsiniz. Nəyə bildik ki? Özü biz ki, yəni, o Mehman Hüseynovu özü də çəkdik ki, yəni, necə saxtakarlıqlar oldu, yəni, onun səsləri uğurlandı. Mehman Hüseynovu tanıyırsınız? Video blogger. Bələdiyyə üzrə də namizədi. Niyət. Cord Qafarov. Cord Qafarov. Da, tanıyırım. Bələdiyyə seçkilərində iştirak etdiniz? Yox. Siz etməmə səbəbiniz nə idi? Bildiriş məktubu gəlmişdi sizə bildiriş bələdiyyə iştirakınızı qalır. Bəs sizə xanım? Xeyr, mənim. Etmədiyinizi görə mənim üçün neyinib ki bələdiyyə? Bələdiyyə sizin üçün heç bir şey eləməyib. Bəli. Başı keçmiş bələdiyyə sədrinizi tanıyırsınız? Xeyr. Niyə? Bir də özümü tanıyıram, heç kəsə. Yəni bələdiyyə sədrini gəlib sizinlə görüşür? Xeyr. 20 dekabrda Azərbaycanda bələdiyyə seçkiləri keçirildi. Sizcə Suraxan rayonunda bələdiyyə seçkiləri şəffaf keçirildimi? Hər halda şəffaflığa nail olmaq üçün bütün tədbirlər görülmüşdü. Seçicilərin iştirakı da normal şəkildə keçirilirdi. Hər halda şəffaf olmaq demək olar. Mehman Hüseynovu tanıyırsınız, video blogger, Suraxan rayonu. Bəli, bəli, eşitmişəm. Yəni, necə ola bilər ki, Mehman Hüseynov da namizədliyini irəli sürdürmüşdü, yetərincə də bu ərazidə onu tanıyırlar və daha sonra isə bu ərazinin tanımadığı bir insan seçilir, əgər seçkilər şəffaf keçirilirsə? Şəffaf keçirilirsə deyəndə seçkidə iştirak edənlərin tam öz hüququdur. Yəqin seçənlər də hər halda öz seçki hüququndan istifadə edib öz namizədini seçibdir. Video blogger bura ərazi üzrə də namizədliyini irəli sürdürmüş Mehman Hüseynovu tanıyırsınız? Belə televiziyadan tanıyıram, başqa cür yox. Bəs necə ola bilər ki, Mehman Hüseynov da öz namizədliyini irəli sürdürmüşdü və daha bir şəxs namizədliyini irəli sürdürmüşdü. Həmən şəxsi burada demək olar ki, heç kəs tanımır, amma o seçilir. Vallahi oraları mən deyə bilmirəm. Mən saxtakarlıq. Saxtakarlıq qətiyyən ağlıma gəlməz, amma bunu bilirəm ki, bu bələdiyyə deyə təsərrüfat işidir də. O təsərrüfatdan baş çıxan, yəni götürüb lapatqanın rəisi iş görən adamlar seçilməlidir. Hər halda belə cəmaat fikirləşim, nə deyim? Azərbaycanda bələdiyyə seçkiləri keçirildi və Suraxan rayonu üzrə də bələdiyyə seçkilərinə namizəd olan Qafarov Cord seçildi. Siz Qafarov Cordu tanıyırsınız? Onu valla tanımırıq. Bəs video blogger Mehman Hüseynov da bu rayon üzrə, bu ərazi üzrə namizədliyini vermişdi? Bəli, o vəbşi toplamışdı, 87%. Hə. Bilmədi, o necə oldu, onu da bilmərəm mən. Seçkilərdə saxtakarlıq baş vermiş ola bilərmi? Onu da mən bilmərəm. Elə şeylərə mən baş qoşum. Hə, siz ancaq Mehman Hüseynovu tanıyırsınız? Hə, tanıyırdı, o vəbşi o işləyə bilərdi o. Bələdiyyə seçkiləri haqqında nə deyə bilərsiniz? Nə deyə bilərəm, kimin ürəyinə tər istəyir, elə də olsun. Sizcə seçki ədalətli keçirildi? Heç nə deyə bilmərəm. Heç nə deyə bilməzsiniz? Yox. Çox sağ olun. Kimi 23 dekabr Azərbaycanda bələdiyyə seçkiləri keçirildi. Və Suraxan rayon üzrə, ərazisi üzrə həm Mehman Hüseynov, həm də ki Qafarov Cordu namizədliyini vermişdi. Mehman Hüseynovu tanıyırsınız? Bəli. Bəs Qafarov Cordu? Yox. Bəs necə ola bilir ki, Suraxan sakinləri Mehman Hüseynovu tanıyır, amma Qafarov Cord seçilir? Sizcə seçkilərdə ədalətli keçirildimi? Yox, xeyr, məncə ədalətli olmalı. Nəinki Qafarov Cord, heç o işlərdə mən tanımıram düzü. 20 dekabr Azərbaycanda bələdiyyə seçkiləri keçirildi, bilirsiniz də yəqin ki. Sizcə ədalətli keçirildimi? Mən olduğum məntəqədə oldu, ədalətli oldu. Bələdiyyə seçkilərində iştirak etdinizmi? Etmədim. Səbəb? Nə bilim? Sizcə bələdiyyə seçkiləri düzgün keçirilir? Valla, deyə bilmərəm. Mehman Hüseynovu tanıyırsınız? Bəli. Bəs Cord Qafarovu? Xeyr. Sizcə seçkilərdə hansısa bir saxtakarlıq və yaxud da şəffaflıq? Fikir verməmişəm, amma
İnternetdə gördüyümü görmüşəm də. Nə görmüsünüz internetdə? Səhtəkarlığı. Yəni... O bülletenlərin paçkalarına atılması. Aha. Bəli, tanıyıram. Bəs George Qafarova? Xeyr, tanımıram. Bələdiyyə seçkilərində Mehman Səhənov namizədliyini rəli sürdürmüşdü. Bəli. Bir Qaraçor sakini kimi istəyərdinizmi Mehman Səhənov bələdiyyə sədri seçilsin? Yəqin ki, pis olmazdı. Bələdiyyə seçkilər zamanı iştirak etdinizmi? Bəli, bəli. Sizcə, siz istəyərdinizmi Mehman Səhənov bələdiyyə sədri seçilsin? İstəyərdim. Əgər düzgünü o seçilib, orası imkan vermirlər də. Kim vermir imkan? Nə bilim ki, qorxurlar da yəqin. Rüşvətin qabağı alınacaq, yəni, hə, bələdiyyədə. Bələdiyyədə rüşvətin qarşısı alınacaq. Kimlərin xeyrinə ola bilərdi, kimlər seçilərdi? Xalqın, xalqın. Xalqın, vətəndaşların. Mehman Səhənovu tanıyırsınız? Bəli, tanıyıram. Bəs George Qafarova? Səhənov Mehman Rafiq oğlu, hə? O birisi kimdir? George Qafarov. Bələdiyyə seçkilərində iştirak etdinizmi? Xeyr, iştirak etməmişəm. Sizcə hər hansısa bir saxtakarlıq baş verməyib, eşitdiyiniz, yə bildiyiniz? Ha, eşitib bilməmişəm, yalan deyirəm. Ancaq ki, belə qanuna baxanda, yəni yaşı da düşür. Yəni, savadı da yetərincə qədər var da Mehman Hüseynov. Hüseynovu tanıyırsınız? Bəli. Bəs George Qafarovu? George Qafarov, yox. İndiki bələdiyyə... Yox, tanımıram. Yəni, bələdiyyə seçkilərində namizədliyini rəli sürdürülmüşdü və seçilmişdi. Hə. Siz Mehman Hüseynovun bələdiyyə sədri istəyərdinizmi olsun? Mən istəməklə deyim. Bəs bələdiyyə seçkiləri zamanı hər hansısa bir saxtakarlıq baş vermişdi mi? Onu mən deyəmərəm. Mən o şeyə o müşahidəçilər deyə bilər. Azərbaycanda bələdiyyə seçkiləri keçirildi 23 dekabr. Şəffaf keçirildi mi və yaxud hansısa saxtakarlıq oldu mu? Konkret yox. Konkret deyəmərəm. Bizdə nətər deyərlər? Seçki həmişə necə keçib qaydasında da gedir. Qaydası. Bələdiyyə sədri Mehman Hüseynovu görmək istəyərdiniz? İstəyərdim. Çox biabırçı bir hadisələr baş verir. Bizdə video, foto görüntülər var. Misal üçün, qoy görsənim, konkret olaraq nələr baş verir. Saatlı, Sabirabad rayonunda qeydiyyatda olanlar gəlirlər çox rahat. Bax, bir-bir, hamının vəsqələrini yoxdur. Yasamal rayonundan, Binəqədi, Səbail, Saatlı, Sabirabad, Ağdamdan gəlirlər, yəni... belə açıq şəkildə verirlər, keçib səsini verirlər. Yəni, mən düşünürəm ki, bu şəffaflığın görsədicisidir. Çünki hər bir seçicinin seçki hüququ pozulmur. Yəni, kim harada ürək istəyir, orada da səs verir. İstəyirsiniz, bax, buradan çayın gedən bir də məntəqə var, orada da səs verir. Yəni, biabırçılıq. Biabırçılıq. Düşünürəm ki, ya biz də gözləyirdik ki, bu belə olacaq. Lakin yenə də mən nəyə arxayınam, nəyə əminəm ki, ən azı 4000, 5000, 6000 səs və sakin gəlib mənə səs verəcək. Mən əminəm ki, yəni onun da yəni səs verən insanın səsini saxtalaşdırmaq qeyri-mümkündür. Yenə də ona arxayınam. Amma belə yəni saxtakarlıq davam eləyir, seçicilərə müdaxilələr davam eləyir. Bu öyrəşmişik bu mənzərəyə, lakin bu səfər bu açıq-açıqlar baş verir. Neçə səsdir? 128 səs. 396. 396-dan 128. Qalanında kimi yazılır? Qalanı. İxtiyar. Bax, siz nəsiniz? 100. Bəs hədir mənim? Bələdə dayanır. Sınıfa tapıl qalanı. Mən 128. Ordu yandırımda bunu düşünürəm. 128. Deməli, orta hesablama onu göstərir ki, hər məntəqəyə ən azı 100 seçici gəlibsə, yəni 140. Yəni, təxminən 37 məntəqəni vursaq 100-ə, bu eləyir 3700 nağd səs. O ortalama hardasa 5000, 5500, 6000, maksimum 6000 vətəndaş, 6000 seçici, Qaraçur, Yeni Günəşlidən ərazisində olan seçici gəlib iştirak ediblər. Bu çox ciddi rəqəmdir, bu bizim uğurumuzdur. Biz xalqın inamını qazanmışıq, ən əsası, yəni illərdir, 10 il, 11 il, 12 il qazanmışıq. Bax, indi o inamını doğrultmaq üçün bizə bir şans verilir. Və yaxşı bələdçi yansan, bunun dağınca nə yersin?
Yox, şəxsiyyət vəsiyyəsi görsək yoxdur. Yaxşı, bələsikər, mən bələsikər o. Mən də bələsikərim, sənsən. Nədə? Mənim sən? Sən mənim dalımıza getməmsən. Ay, sən registrator tutun zəni videolarında, Allah səhəsən. Erin. Məktəb gözləyir. Yox, mən... Sən mən çəkirəm. Kimi çəkirəm? Mənim iştirak edirəm, o qarşı. Sizi mən didərgin eləyəcəm burdan. Bir-bir sizi kamerada ifşa eləyəcəm. Siz burada uduzdunuz. Təbrik edirəm, təbrik edirəm. Sağ olun. Bəs sizə dedim axı, saxtakarlıq eləməyin. Sizə dedim ki, qorxun ki, mən seçimdir. Bəs sizə niyə olur? Bəs sizdən burdan başlayacağım. 104-dən təmizliyə. Kim korrupsiya əl attı? Kim öz başına seçicidə, kim müdaxilə eləyib? Hamısı qandallanıb gedir. Bəs sizə demişdim axı, eləməyin elə hərəkətlər.